etmişim icra hakiminin yanına ve orada çölde hiç kim boşlamayıp görmüşüm ki böyle ondaki dediğim kimi böyle işkili vəziyyətində reddol cevabı almışam. Ondan sonra bak bir 3 ay bundan qabaq getmişim onun yanına gene çağırdırıb neyse adamlar töküb getmişim görmüşüm ki qəşəng oturub belə çay içir, məni qəbul eləyib, mənim evdən danışman əvəzinə mənim elə bir qohumlarımı tanıtdırıb ki bana hiç ben hele ömrü boyu onun üzünü görmemişim. Neyse biraz da beni tərifleyip sen yaxşı olmasan böyle hele sonra deyip ki bana bəs o çekiliş kim eləyib, o gədə kimdir hele. Ben onu seronu tapacağım demişim ki neşim ben bilmirəm, ben ne tanıyıram, ben de insanım da. Sonra qadif ki ben bilirəm, Baxşeyiş adında bir gədədir. Onun kimlerini Manbaşıda işleyiş diye Bərdədə sualın arasında atmışam, kurt kaşıyla elətdirib atmışam şeye, xasının qırağına, ne bileyim, qarqarın qırağına. Mən bilmirəm bu reçet olub, mən bilmirəm nə olub. Ağdam rayonu 4 yol 1 qəsəbəsi sakini Əliyev Saday 44 günlük müharibə dövründə yaşadığı evin ciddi ziyan gördüyünü deyir. Bununla bağlı Ağdam rayonu icra hakimiyyətinə müraciətlər edən rayon sakini probleminin həll edilməsi əvəzinə tanımadığı şəxslər tərəfindən hədələndiyini, bunun da sifarişçisinin Ağdam rayonu icra hakimiyyətinin başçısının olduğunu bildirir. Təhdidlərdən cana gələn rayon sakini ölkə başçısına və digər rəhbər şəxslərə müraciət edərək onun təhlükəsizliyinin təmin edilməsini xahiş edir. Mən Ağdam rayonu sakini, 4 yol 1 qəsəbəsi sakini Əliyev Saday Aşıroğlu yaşayıram hal-hazırda 4 yol 1 qəsəbəsində 1120-ci evdə. Mənim bu 44 günlük müharibədə evimə çox ziyanlıq dəyib, hələ də bir şey eləməmişəm. 9 aydır mən sürünləm, heç bir şey əldə edə bilməmişəm. Mənim şikayətim ancaq Ağdam rayonu icra başçısı Vaqif Həsənovdandır. Mənim şikayətim onun mavini, icra başçısının mavini Xəqani Nəzərovdandır. Ona görə ki, Ağdam rayonunun başçısının ən yaxın adamı və mavininin qardaşı Vidadi Nəzərov, onun əmsi oğlu Kirət sələm verənlər onun sonra mənim keçim mən nə bilim ki mən bu bunları hökumət tərəfdən gəlib nədir mənim keçim Füzuli Əliyev bankomatçısı bir maşinikin biri demək belə şey düşsə odur məni belə güddürüblər məni neçə dəfə vurdurmaq istəyiblər hansı kanalı da mən çağırmışam hədə qorxu gəlib Ağdam rayonunun batısı imenli mənim özümə icra hakimiyyətinə dedi ki hilələrinin ben Bakıda işləyə Bərdədə çuvala qoydurub aparıb atdırırdım xaçın deyə o Bərdənin o qabartının nə bilim xaçının qabartının onu çayın qırağına mən qalmışam naləş vəsiyyətində mənim ölümlə hədələmək deməli ölümlə hədələyirlər məni bu nədir bu demokratiyadır bu nədir belə demokratiya deyil bu nədir belə bu hansı zamanədir ki mənim evdən çıxmağım çox təhlükəsiz. Mənim xahiş edirəm təhlükəsizliyimi təmin eləyin. Ay cənab prezident, göstəriş verin xahiş edirəm. Yəqin ki o baş prokuror Kamran Əliyev siz qoymuşsunuzsa, o da sizə layiq adamdır. Daxili İşlər Naziri Vilayət Evazovu qoymuşsunuzsa, onu da siz bələdsiniz ki nə cür adamdır. Mən nə qayırım, mən indi Heydər Əliyevin nətər dirildim mən ki, hamısı geçsin, bax belə boğazlarına çatı salsın, ölsün, özlərin ölsün ki, Heydər Əliyevdən helə qorxurdular. Yəni, mən nə eləməliyəm ki, bunu eləməliyəm, ona da mənim gücüm çatmır. Allah əlimizdən aldığına bir dənə 360 manatı aldıq biz. Qalan heç bir şey yoxdur. Allah köməyiniz olsun. Bir onu aldıq, bir də elə evimiz, eşiyimiz var. Bəs mənim yaxşı evimi, eşimi 44 günlük müharibədə yerlə yesən oldu. Heç bir şey yoxdur bana. Dedisən, hə, düzələcək.
Bir iki dəfə yenə o reket qrupası gəlib, mən də bilməmişəm, elə bilməmişəm ki, hökumət tərəfindən, ziraat başçısı tərəfindən gəlib o. Deyim oğullar, sələm verən uşaqlar, banda formasında, banda. Mən xahiş edirəm bu ölkənin rəhbərindən, cənab İlham Əliyevdən, məni bu Ağdam rayonunun icra başçısına tapşırıq versin, onun göstərişi ilə mənim üstümə gələn bu reketlərdən bunu yoxlasın, görsün bunlar harada işləyir, hansı icra aparatında işləyir, hansı nazirlikdə işləyir ki, bunlar məni onarlığa çəkir, bunarlığa çəkir. Da mən təngə nəfəs olmuşam işə. Balayın başına dönüm. Biz de, məni bir ölkə rəhbəri kimi sizdən xahiş eləyirəm, bir ölkənin rəhbəri kimi, bir aqsaqqal kimi başqa bir sığınacaq verin. Da mən üçəkən yəni 7 nəfərəm, 6 nəfərə çörək pul alınam. Gən Allah köməyiniz olsun. Yenə də çörəyimizin pulunu ödəyir. Və mən neyinim bu reketlərə cavab verim. Evimdə arxayın yanım elə aş, tok qarına mən evimdə rahat yata bilmirəm. Bax, görsün bu prokurun cənab baş prokuror Kamran Əliyev, mən üzümü tutub deyirəm, vilayət Eyvazova deyirəm, Ağdamla mən təmiz əlimiz ümüşəm, Ağdamda belə luxtuyana söhbət əl eləmək istəyirlər, belə desək.